Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Heydər Əliyev prospekt yolunun kənarında yerləşir bu mənzilimiz. 15 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. İpoteka yararlı bir mənzildir. Təmirdən sonra mənzildə yaşayış olmayıb, dərhal alıb köçüb yaşaya bilərsiniz. Burada mətbəx yerləşir. Kifayət qədər geniş mətbəxi var. Bütün aksesuarlarına qədər quraşdırılıb. Çox əla zövqlə təmir olunub. Ümumi sahəsi 80 kvadratdan ibarətdir. 3 otağa düzəlib. Bura mənzilimizin dəhlizidir, giriş hissəsi, giriş qapısı seyf qapıdan ibarətdir. Burada isə yerləşir yataq otağı, belə bir geniş yataq otağından ibarətdir. Tavanda əl işlərini görürük. Çox səliqəli, zövqlə təmir olunub. Burada eyvanı yerləşir. Qranit olan hissələr istipoldan ibarətdir. Bu arada siz evinizi, mülkünüzü satmaq istəsəniz, elektron nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımcı ola bilərik. Burada yerləşir 3-cü otaq, uşaq yataq otağı. Bu otaqda gördüyünüz kimi genişdir, bütün mebel dəsti rahatçılıqla sığışır. Burada isə sanitar qovşağı yerləşir. Sanitar qovşağında aksesuarları quraşdırılıb. Duş kabinin yeri nəzərdə tutulub və tam şəkildə aksesuarlar quraşdırılıb. Girişdə sağda da, solda da şkaflar yığa bilərsiniz. Qiymət 128 min manatdır. İlkin qiymət. Real alıcılara endirim nəzərdə tutulub. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər, sağ olun.